Ermənistan tərəfinin bu jestlərini mən bir neçə arqumentlə əsaslandırmağa çalışaram. Birincisi, bilirsiniz ki, Ermənistan tərəfi indi geniş qərblə bağlı layihələr, danışıqlar aparır və bu baxımdan o bir mənalı olaraq qərb institutlarına da göstərmək istəyir ki, Rusiya ilə bağlı bir çox əlaqələrini kəsməkdən də çəkinmir və Rusiya qarşı müəyyən demarş eləməkdən də yayınmır. Bu birinci məqamdır. İkinci də bilirsiniz ki, bu gün Ermənistan ərazisində müxalif qüvvələr, Rusiyadan dəstək alan müxalif qüvvələr, belə deyək, açıq-aydın Paşinyana qarşı çağırışlar eləyirlər, onun hakimiyyətdən devrilməsi ilə və s. Paşinyanın həyata keçirdiyi sərhədlərin müəyyən olunması, bilirsiniz ki, iki tərəfli Azərbaycanla bağlı artıq razılığı əsasən biz 90-cı illərdə işğal olunmuş kəndlərimizin qaytarılması ilə bağlı, məsələlərlə bağlı həmən o müxalifət əks təbliğat aparır orada, əks fəaliyyət aparır orada. Bu baxımdan mən hesab edirəm ki, Paşinyanın mövqeyi məsbah bu amillərlə bağlı. Bir də ki, dəfələrlə Ermənistan tərəfi bəyan edib ki, Rusiya mətbuatında anti-Paşinyan təbliğatı gedir.